Şəkərlər arasında fotoqraflar da var. Bəli. Boş durmayıblar. Bakını, paytaxtımıza gəzi bilər, başlayıblar. Hər yerə. Karantin günlərində Bakımız. Adlı sərgi bəlkə də yaradılıb. İndi bu həmin fotoqrafların əl işlərini izləyəcəyik. Baxaq görək karantin günlərində Bakı şəhəri necə görünür. Çox. Koronavirus pandemiyası dövründə bir çox peşə sahibləri kimi fotoqraflarda əzmlə çalışır, fədakarlıqları ilə seçilirlər. Mətbuatla sıx əlaqədə olan fotoqraflar eyni ilə həkimlər kimi öz sağlamlığını təhlükə altına ataraq karantin günlərində yaşananları fotokameralarının yaddaşına köçürürlər. Onların lentə aldığı bir çox fotolar isə günün hadisəsinə çevrilir, dünya mediasının diqqət mərkəzində olur. Kreativ Azərbaycan portalının başlatdığı Evdə Qal, Evdə Yarat təşəbbüsünə dəstək olaraq hazırlanan Koronavirus adlı virtual foto sərgi buna ən gözəl nümunədir. Virtual sərginin yaradılmasında əsas məqsəd insanların evdə qaldıqları müddətdə vaxtlarını səmərəli keçirməsinə şərait yaratmaq, həm də fotoqrafların tarix yazdığı işləri bir yerə toplamaqdır. Bir çox peşə sahibləri kimi pandemiya dövründə çalışanlar arasında kütləvi informasiya vasitələrinin nümayəndələri də var və onlar bu günləri çalışaraq insanlara pandemiyaya bağlı, virusla bağlı məlumatları çatdırırlar. Eyni zamanda foto müxbirlərin də xüsusi qeyd etmək lazımdır. Virusun yaratdığı fəsadlarla barədə tut çəkilişlər edirlər. Dezinfeksiya işləri, Azərbaycan polisi, Azərbaycan həkimi və əskərlərinin göstərdiyi şücaətli, Bakının boş qalmış küçə və parkları fotolarda əks olunub. Virtual sərgi proqramı ilə deməli YouTube-da və Facebook-da sərgi təşkil olundu. Pandemiya dövründə çəkilən şəkillərdən ən çox yol patrul xidmətinin əməkdaşları, Daxili İşlər Nazirliyinin əməkdaşları ilə birgə postlarda deməli karantin rejimini pozanlar, karantin rejiminə əməl etməyənlər, etməyənlərlə bağlı maraqlı kadrlar əldə olunubdur. Virtual sərgidə 19 fotoqrafın pandemiya dövründə çəkdiyi 56 fotosu sərgilənir. Vətəndaşlar portalı ziyarət edərək təqdim olunan fotolara baxmaq və video formatı seyr etmək imkanı əldə edə bilərlər. Günel Məmmədyarlı, Tele Səhər.